Bu gün Laçın oylağı Laçının işğalından 28 il ötür. Bu illərdə Laçın deyib çox ağladıq, çox sızladıq, ümidimizi üzməmişik. Bu da bir təsəlli olsun deyə demək məcburiyyətindəyik. Çünki itirdiyimiz qızla bərabər o yurd yuvamızı dildə də təslim edib, artıq o günlər qayıtmayacaq deyə bilmərik. Ümid işığına doğru Laçın rayonuna aid bir neçə şəkil və dərdi anlada biləcək vətən həsrətli misralarla sizi baş-başa buraxıram. Dərdinizə yanaq, amma unutmayaq. Kamil Bayədə oğlu Nəsibov 8 oktyabr 1946-cı ildə Laçın rayonunun Bozlu kəndində anadan olmuşdur. 1963-cü ildə orta məktəbini bitirir və həmin il ordu sıralarına çağırılır. 3 ildən sonra ordudan təxris edilərək vətənə qayıdır. 1973-cü ildə Azərbaycan Politexnik Ünlüsübdünə daxil olur. 1992-ci ildə Laçın erməni silahlı qüvvələrinin təcavüzünə məruz qaldığı zaman Kamil könüllülərdən ibarət özünü müdafiə bölüyü yaradır. Özünün komandir olduğu 30 nəfərdən ibarət bu bölüyü vasitəsilə o, sadınlar, xanallar, malıbəyli, suarası kimi kəndlərin müdafiəsində böyük rəsadət göstərir. Ağ suyu boyanmış rəng tək canımda, dostum itirilmiş yurd əzabım var. Deyirlər Laçını dəyişəcəklər, qarmağa taxılmış qurd əzabım var. Bu dünyada şirin şey bir anadır, bir vətən. Ustadlar yanında hələ naşıyam, ana laylasının bir göz yaşıyam. Məni sellər gətirib öz diyarımdan, odlanmış kəndimin təməl daşıyam, Laçının Laçınsız vətəndaşıyam. Laçın dəhlizi 1992-ci ilin mayında Azərbaycan Respublikasının ərazisində ermənilər tərəfindən Qondarma Dağlıq Qarabağ Respublikası ilə Ermənistan Respublikasının arasında açılan dəhlizdir. 1994-cü ildə Qondarma Dağlıq Qarabağ Respublikasının nəzarəti altındadır. Bu dəhliz uzun illər boyu fəaliyyət göstərmiş və erməniləri Qarabağın dağlıq hissəsinə birləşdirməklə yanaşı, buradan təcrid və təminat rolunu oynayaraq, Qarabağ müharibəsinin birinci hissəsində Ermənistan silahlı qüvvələri ilə separatçılar arasında nəfəs borusu rolunu oynamışdır. Çox şeyi unutdum o gündən bəri, amma vətən adlı yaram sağalmır. Göz açıb dünyaya gəldiyim yeri beşikdən qəbrə dək unutmaq olmur. Laçın deyib qan ağlayır, yaş axıdır gözüm yaman, yaş tutub Qarabağlayır, susmur telli sazım yaman.